Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Aha. Prosta bası saxladım, getdi. Uhuhu! Möhtəşəm! Bu cür səhnələri ən axırıncı dəfə PlayStation 2-də Ice Age oyununda görmüşdüm və çox həzz alırdım o səhnədən. Mən sözüm yoxdur prosta, bu möhtəşəmdir. Ayda, tüklərim biz-biz oldu, heç şeydir. PlayStation 2-də Sid'in səhnəsi var belə oyunun lap əvvəlində, Ice Age oyununda, buz devri oyununda. Orada Sid belə yarışma eləyir. Daha doğrusu yarışmada iştirak eləyir, buzda sürüşür. Biz yarışırıq, yani bu mini game de yoxsa? Yo, mini game deyə prosta oynayırıq. Bəlin. Və yarışmağa icazə veriblər belə. Səyim qayda yoxdur ama istəsən yarışa bilirsin. Hə də azadlıq veriblər, o orası yaxşıdır. Balıqdır bu. Sən öl. Fuuu, çürük balıq. Hə, uşaq oynadı. Hə, nə danışırsan? Aha, sən deyirdin. Bu çox möhtəşəmdir. Çox cooldur. Tərcümə elə də deyir Moby Dick kimi hiss edirəm özümü. Mənim ağlım orada deyil, mənim ağlım oyunun özündədir. Bu dəqiqə mən dəli olmuşam. Tərcümə elə oyunun özündə dağlı. Moby Dick, balina. Mənşur əsər. Oxumamışam ama təəssüf ki. Bilirəm, ama bilirəm tema nədir də burası. Buna bax. Hop, bu nə dola? Bəli. Oha. Oha. Bu möhtəşəmdir. İnanılmazdı. Hayır, deyir, hayır, ürəyim bulandı. Nə zordu ala. Hop. Bu möhtəşəmdir. Kodi və məy qışqırır. Oh. Gəl, gələk. Nətər ən başa çatmalıyıq. Aa, bəsdir. Mayak nədir bilmirəm. Aa, mayak denəm. O... Mayakın dalıcı gedin. Arada... Nə, inaqda nə? Cavab gizlənib. Arada cavab burada olur. Cavab düz yuxarıdadır. Sadəcə görmürsünüz. Nereç nədir? Üzmək, dalmaq, suya nədir? Dalmaq. Suya dalmaq. Mən soyuq suyla dost deyiləm, bilirsən. Haa, su altı dünya ilə gedir, eləm indi oynayırıq. Aha, yuxarı, shift. Gönə baba tüzürəm. Buna bax. Temaya bax, temaya bax. Şey... Aa, bura gəl. Buna bax, gör nə zor üzürəm, mən balıq kimi üzürəm, sən də qoyun kimi. Buna bax, gör nə zor üzürəm. Blok kuklardılar da nəfəs teması yoxdur ki, nəfəsim az qalıb. Buna bax. Yəni də. Dəş vur, gör necə üzürəm. Bir dənə dəş vur, üzməyimə bax. Baxım. Elə? Haradasan, o tərəf olmamalısın. Bu tərəfə gəl. Mən fırlandıram, sən yəni gəlsəm. Buna bax. Yanına gəldiyində kamerama baxa bilirəm. Gör nə zor üzürəm. Balıq kimi. Bu nə maşində? Nə dedi? Tutmadım. Neysə, rıçaqları gətir bura çəkək. Sən də o birini çək. Hası? Özünkünü də, amma bu mənimkini. Gördüm. Çəkdim. Hoppa, tuvalet? Yox. Məncə paltar yuan deyərdim də. Bura nə yerdi deyir? Bilmirəm. Bura böyükdür, nə həngdir? Amma böyükdür. Haqqı nədir bura? Balıq görürəm. Mən paltarı yuan deyirəm. Aha, okey. Bu nəsə tərcümələ? Erməni dilində danışıqlar. Aha, gəl bura. Yenə nə oldu? Yenə başladı deyə. Suka muka. Yaxşı, yaxşı deyəcəm. Çox xoşbəxtlər ki, hər şey
köməklədir hələ eləmə. Nə? De, o generatorları görürsünüz. Onları təmir edin. Və onda... Konfet yenə. Konfet, şokolad yox. Demək ki, indi biz şirinliyi qaytarmalıyıq. İlişkimizə deyir, hə, təbii ki. Tərzüm elə. Hə də, biraz şirniyyat səpələcəyik və boşanmaqdan vaz gedəcəyik, eləmi? Deyir, axırın zəfə, nə vaxt sağ ol demirsən o şeyləm, kömək elədiyinə görə evdən. Sən nə vaxt bəs Meyə demirsən ki, sağ ol demirsən ki, evə pul gətirir, yemək gətirir. Dam. Görürsən. Bunu mən tərcümə eləyəmədim, sorry. Nəysə, deyir, maşını işə salın və şirinliyi yenidən qaytarın, axıdın. Şirinlik, yəni ki, bildiniz də o, çox sağ ol, dəyərlisən, falan filan zirtsin. Nəysə, də münasibətdəki şirinlik. Nəysə, münasibətdəki o, ürək bulandırıcı şeylər. Ürək bulandırıcı şeylər, özlə, ayda. Sən nə tər toksik adam olub getmisən, hə? Sən gerək gey olmazdın, hə? Deyəm, biz ara gedirik burdan. Mən yuxarı çıxdım. Ayda, balığa bax bir dənə. Mən yuxarı deyəməcəm. Bəs yuxarı nəyəcə çıxmışam? Böyük balıq, deyə. Aa, bura bir sənə lazımdır. Qırmızı göstərib bu tərəfə vurmalısan. No, qırmızı... Aftyor kazad olmalıdır buralarda. Deyane, burada bunu necə eləyək? Balığa bax. Yox, yemə məni, yemə məni! Oy bilə. Ölümsüzsən, mal, nə qorxursan? Gəl buraya, xiyar, buradadırlar. Gəl, götür, getdik. Qaldır yuxarı. Qaldır da. Qaldır, orada atyorka var. Şey, bolt var, boltu bağlamalıyıq, gəl. Gəl, boltun üstünə sal. Sal biraz aşağı. Gözlə, onu eləməyə çalışırım. Aşağı düşdük ikimiz bir yerdə. Kontrol bası saxla, aşağı düşdün, ay sağ. Tax ora. Mənə kontrol deyil. Nəysə də ondan. Biraz yuxarı. Biraz yuxarı. Balıq! Yiyəcək məni! Qoy dəmiri yiyisin. Qalq. Bir neçə ilim itirdim. Davay. Davay. Burax, vəbşi burax. Qəşək, indi davay. Fırırıq. Fırlamalıyıq da. Burası istiqaməti göstərib, bax. Gözləm. Getdik. Davay, apar, qəşək. Vso, bu hazır. Götür, getdik. Qaldır, getdik. Ay, yox! Balığa bax, əl. Gəl. Gəl, əs, götür, apar. Gördün, balıq yemək istəyir, götür, dəynə sox dəmiri. Neçə dənə də? 3 dənə də bolt cəmi, gəl. Balığa bax, laka atır, deyə. Gedək. Aha, gəlir. Ayda, post patrol kimi. Gəl! Gəl də. Yeməyə gəlir balıq bizə. Yesin də. Eşitdim nə deyir, yox, məni yox, məni yox, başa işməyəm, arvadını gizdirməlisən, balığa gəl. Mən də ona fikir verdim, qıstəcəm. Gəl, gedək. Qəşək. Getdik. Qəşək. Getdik. Yenə gəldi oğraş. Yenə gəldi oğraş. Sən yeməyə gəlir. Sən yağlısan deyə səni görür birinci. Gəl.
Get dox. Aha, indi bizi yenə yeməsi. Balıq qabığı. Gəl. Səhv tərəfə getsin, bu tərəfə. Vəcsən. Vəcə, elə bu 3 dənə rışaq. 3 dənə bolt. Başqa nə istəyirdin, Murad? Nə bilim, hə? Biraz aşağı sal. Qəşək. Nəsə çox rahat girdi, hə? Birincidən sonra bunlar çox rahat gedir. Öyrəndik də ona görə. Yaxşı. Əgər bilirsən, sən yedirsən boş-boş söhbətini yalanlar. Brat, necəsə şərh eləməliyəm situasiyanı. Aa, hələ 2 dənə turba var təmir olunacaq. Ooo, deyir bu şirniyyatlara bax. Brat, burada çox de nəsə şirniyyatlar. Daha doğrusu turbalar. Minigame. Harda? Yuxarıda yaşıl minigame'dir, hə? Yox. Yaşıl nədir? Bələdi yaş. Yaşıl mənəm. Sən. Hə, mənəm yaşıl. Aha, suyun üstünə çıxdım mən. Mən də ora çıxmışdım, ora çıxmalı deyilik bu arada. Düş qayıt. Çünki başqa yer atır, burad sən oradan. Düşməlisən, getməlisən o tərəfə. Bura getməliyik biz, yoxsa hara? Babura. Getməlisən. Ha, gəldim, tapdım turbaları. Gəl bura, mənim yanıma gəl. Ay, yox. Düşü düşmədim, he? Aa, bildim. O birisi bildim. Tərəfə keçmək üçün çıxmalısan suyun üstünə. Hə? Hə. Çıx, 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 çıx. Sən prosta hara aparırsa, turbanın arxasıca get prosta. Bildim, bildim, hə, bildim, bildim. Gördün, öz oyunsun, sənə notlar belə göstərir ki, bunu elə. Hə, bildik də, bildik, bildik. Hə, havaya təcavüz eləmə, ay sağ ol. İndi gir turbancinə, turbancinə qaldırmışam bunu. Aşağı bax, aşağı bax, aşağı bax, aşağı bax. Girişinə bax, orada deyil giriş, o çıxışdır. Onun üçün girəyim. Ay sağ ol, gir onun üçünə. Qaldırmışam, görsəm bunu. İçinə girib, nə yiyəcəm? Aha, öldüm. Aferin. Hadi ya, ben gel. O tarafı necə keçim? Gözdə də, Murat, gözdə. Haa. Get dox. Hayır, sen de yoxşadın. O Çirik Başki İnzaların bir dana evi var idi. O şey multifilmində. Yadındadırsa. Şey multifilmi nədir, Murat? Neçənci il multifilmi yadına çıxdı. Bak, bura deyil, bura deyil. Çünki bura heç nə olunmur. Bir dəqiqə. Burada heç nə olunmur axı? Əminsən. Bax, mənim kameramı bax, heç nə olmur burada. Onda gözlə bir də davam edeyim. Yuxarıya bəlkə çıxarasan, baba, yuxarıya. Yox, gözlə, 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 elə onu eləməyə çalışıram. Aşağı, apar aşağı. Ay, sol. Yeee, buradır. Vso, zor. Bu da, şuruplar çıxdı çoxlu. Hədəf, vso düz işləyir. Bu da ikinci boru. Vso, ikinci generator işləyir. Qaydırıq. Gör, qayda bilirsən, ölüb. Xiyar. Öl də, Pabratski. Qaytar məni. Öl, Pabratski. Nə olar, yuxarı qaytarsın da mən. Ah, qaytar məni. Brat, bilsəm. Gözdə, gözdə də, gözdə də, amıq gözdə. Sən yavaşsın. Yavaş deyiləmək, burdan davam eləmək lazımdır prosta. Yuxarı, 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 yuxarı. Yuxarı. Öptüm. Giriş bağlıdır. Gözdə də, səbirli ol. Səbirli ol, düzdür də. Ailəm. Bə sən kim bura buraxmışdı? Başarım, öz başına zatsın sən bura girirsən.
Tak, üçüncü turbanı tapdım. Bunun için yuxarı çıkmak lazım. Bura itməmişdi. Hara getdin? Eyni durbaya qayıtdın. Qırmızıydı axı o. Brat, qırmızıdan indi gəldi. Görmüsən içində şəkər axır. Vozduq. Mən elə bildim qırmızı işləməyəndi. Yox, yani. Yaşıl, yaşıl, yaşılın arxasıca get. Yaşıldı, ən sonuncu boru yaşıldı. Buydu ağ. Bu nədə? Kraken zadı var burada. Ha, burada da ikimiz lazımıq burası. Görəm də. Ama benim de. Bir vso. Yok ya, hala var. Ayda zehrim gelir böyle şey. Ben balık gelter üzürüm balık kim ben de. Ben de onu derim de shift'le üzerinde ile üzürmüş. Ah. Oo. Çok kayıptı. Zehrim gelir böyle şeylerden ama. Ay bilek. Ben hoş duram. Ben götürmürüm. Çok dinamikti ve çok. Ben çok babak. Dinamikasının ortasına bəhməz. Bəli. En zehrim getdiyim şeydi bu. Bu oyunlarda belə. Bir babat görünür. Babat olmanın sözsüz babatdır. Burası bu boru yaman uzağa getdi. Bəli. Bu boru hara gedir? Unitaza bağlanır gedir. Ona bak. Ben de oyun götür üzürüm. Buna bak. Götür üzürüm. He gel görüm. Hoppa. Sen yukarıya tırt çıktın buradan. Ha buradan. Dayı bilmirəm. Belə gedirəm harasa. Görüm axırı nə olacaq. Aha. Bəs mən buradan hara gedim? Qırmızılar axı bunlar. Sən sallaş. Lap yaxşı da tullasın səni. Tapdın yer. Mən bir dənəsini, ümumiyyə bir dənəsindən tullanmalıydım. Uy da ne zor şeydi. Shift'i vur qabağa. Vurdum vurdum. Ay bile. Zor şeydi ha. Buradan belə daş vurursan atır sənin suyun qabağına. Ay nam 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 nam. Nam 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 nam. Burada ehtiyatlı olaq qabaqda. Buradan belə. Buradan da qabağa. Bir de demək ki prosta kuru qurdum. Yox. Ay yox. Eyni səhv. Bura premo gedəmərəm. Gedə bilərəm. Ey vso. Tam belə, belə, belə. Gedax. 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 Növbə ilə. Bilirəm də növbə ilə. Bu işi bilirik, brat. Vso qutardı. Brat demə arvadına. Deyəcəm. Elə bax ona görə boşanırıq səndən bak. Yox, əsl şey, vtaray polovinka nədir Azərbaycanca? Əsl vtaray polovinka dost olmalıdır birinci. O bir meymeni, o bir kədəri mahnı. Kədəri tərhalıq mahnısı. Ay da, buradan qayıtmaq var. Yoxsa yox. Aa, buradan asandı qayıtmaq üçün. Hoppa, qəşəy, pox kimi yerə yapışdın, Oh, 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 Bəlim, vso, bu ən zor oyundur, vso, vso, bundan sonra heç bir oyunu bu qədər xoşlayamayacam.
Dedi və növbəti oyuna aşıq ol. Şey, Witcher'ın təzə bölümünü oynadı. Aa, doğrudan ne? Witcher var hələ, sorry. No? Fıra da. Fıramasa. Qabağa gəl. Qabağa gəl. Tupoy, bayaqdan özü eləmir, deyə fıra bir şey. Çetdo. Şo bu qədər asan? Hələ yox da, brat. Deyir, necə gözəl görünüş var. Gördə isim bilə nədir bilmirəm, nə isə. Ayda, hey, başım fırlandı. Mənim də başım fırlandı. Mənim kodi. Mənim başım fırlanmadı, bu ikisinin başı fırlandı. Bir də sən. Ah, içində ekonomiya lampışqası var, bax ona bax. Gedə bir tərəfə. Oha! Və işıq olsun deyir. İşıq olsun, mənim tərcümə səviyyəm. İşıq olsun. Əslində İşıq olsun. Əslində başqa bir tərcüməsi yoxdur onun. Qəşək. Ay, qaçırlar. Hə, getdik. Ha, bunun adı neydi bu arada? Ay, tərcümə elə deyir. Ay, ha, deyir, və obşum, qazandıq da deyir. Ey, layiqik buna. O da deyir ki, düz. Dinzəlməyə. Dinzəlməyə. Puy. Ay, yox, mənzərəyə baxdım, başım qarışdı. Şeydir də bunun adı. Bilirsən, deyir, çoxdan da getmirik də biz şeyə. Həqiqi, tətilə. Ax, xeyli vaxt keçir. Roz doğulandan. Niyə xizəklər də artıq şey eləmirik? Sürmürük, roz çünki doğuldu və xərclərimiz çoxaldı. Hə, bəlkə. Sonra o şey, Krişadakı o suyu atmalı. Yadıma salma, deyir. Nə o tərcüm elə, deyir, bəlkə evi satına sonra pulumuz qaldı. Hə? Və rozu akvaparka apara bilək. Apararaq, ay sal. Deyir, yayda apararaq. Və yenə onu, nə, tutmadım. İki qat əyləncə, nəysə. Nəysə, rutin şeylərdən danışırlar, uşaq əyləncə. Bir şey deyə, başa düşdün, imminə uşaq doğulandan sonra bu ikisi dalaşmağa başladı. Deməli, məqsəd nədir? Rozu öldürmək. Məqsəd uşaq doğmamaqdır. Nəzərə al uşaqlar. Uşaqlar uşaq doğmayın, hə? Bozduqsa, niyə? Gələcəkləri üçün. Yaxşı münasibətiniz varsa, münasibətinizi uşaq poza bilər. Oyda. Hoppa! Sovzarda o. Emosiyalarım necə saxlayım indi bax? Nəm necə saxla? Saxlamayacağım. Saxlama da qəşə videoda TikTokluq momentlər çıxsın qoy. Uşaq kimi sevinirəm indi bax. Burası mən aşağı ilə getdim, səhv getdim deyə sənə. Zəif yolla getdim. Ya yox. Fərqi nədir? Fərqi yoxdur əsində. Sür getsin, e? Sürürəm də, amma ləzzətli də, konkret. Konkret ləzzətli. Buna bax, axtırmaq üçün yer də qoyublar. Bəlin! Oha! Ohohoho! Sən bu adrenalinə bax, e? Sözüm yoxdur, bura. Hiss elədim, soxmuşsan içinə bayaqdan bilmən bilmirəm, özümdən söz çıxardıram zorla. Brat, burada yer açdım sənin üçün, gəl. Ərinə niyə brat deyirsən? Ona görə boşanırıq da, brat. Sonra? Yer açdın, sonra hara gedin, mənə çox maraqlıdır. Səndən gələn xeyrin. Buna bax. Getməyə yer yoxdur. Onu necə qırırsan? Aa, yuxarıda hooklar var da, vozduq.
kuklalardan necə tullanam? Ora çatmıram axı. Aa. Ha, tapdım, tapdım. Gəl, gəl, gəl. Nə də o? Burası sən gətir mənə sən, qırmızıdır. Monster, əjdaha, bırax. Bıraxmışam. Bu nə dala, yekəsli şeylərin. Niyə yeyin bunu? Ha, üstünə tullanmalısan, get. Tullan. Tullan üstünə. Tullan üstünə, mən də biraz çəkəcəm o tərəfə. Aa, qəşəy, çək. Öpürəm. Getdin. Hoppa. Bunu qır. Bunu qır. Qəşəy, indi mən də gələ bilirəm. Ya, mən burada haradan gəlmişdim? Hə, burdan. Burdan belə, burdan belə. Hə, nə oldu buradan gedəndə? Hə, biraz yuxarıya çıxırsan. Başa düşdüm. Hə, sən bura tullanırsan. Sən o birinə tullanırsan, ay... Adam. Ay adam, gəl bura yanıma. Gəldim. Hay. Gəl bura, bax bura. Bununla tullanırsan yuxarı. Mən buradan tuturam, sən məni qabağa aparsın. Başa düşdün necə? Başa düşdüm, gəl. Ay, maladəyəm. Mən eyni şeyi aşağıdan eləmək istəyirdim də. Gözlə, gözlə, gözlə. Biraz sallaş. Biraz sallaş, bunu bura gətirəm. Aaa, aftyorkadı o. Tullan. Qəşək. Yaxşıram. Sən yanına tullanmaq olmur, yox. Ay, yıxılmışdım, hə. Tullan qarşı tərəfə. I know, I know. Sənlikdir bura, tələ. Elədim. Davam eləyir. Konkret? Oyda, bu kimin boynuzudur belə? Deyil, bunların yəqin min illərlə yaşı var bu qalıqların. Bəlim. Aa, boynuzları dina... Belə dinamikamı pozdum. Nəysə, day bilmirəm orada nəyi pozdun, amma... Adamlar konkret... Interest curve yaradıblar da yəni. O heç. Fasilələr nəzadla. Yani. Hoppa. Getdik, hara gedirik bilmirəm, prosto sürüşürəm. Deyəm, bu niyə dayandı riski? Xoşuma gəlmədi, heç sözdə. Hoppa. Hoppa. Bəlim. Ooo, bu nədə? Öldüm, hə. Basın saxla. Eləyirəm də. Mən burada hoppana bilməmişdim. Nə zor da la. Biz ara gedirik, gör. Bütün dünyanın, bütün hər yeri fırlandıq da yəni. Çıx. O, bax, kabin. Yaxarı qalxmağın bir yoludur yəqin deyir. Kitab çıxacaq, bax içindən. Dedim də. Qətərsiz. Qəşək. İmkan qapısını açdınız. İmkan qapısını açdınız. Deyə, burada təzə bir imkan yaranır həmişə. Biz ölürük indi. Siz yox. Bu necə tərcümə edir relationship? Mən heç bir tərcümə. Münasibət yox. Söz oyunu var burada. Relationship, relationship. Deyə relationship olmalıdır, shit olmamalıdır. Relationship eləməlisiniz. Deyir, onsuz da bizim relationship yoxa çıxdı, yəni qırılıb, deyir. Qırılıb, amma yeni bir şey yarana bilər. Aaa. Deyir, başa düşürsünüz. Nəsə, qırılmış şeyin üstündən yeni bir şey yarana bilər. O, yox, deyir. O, hə. Getdi. Bu kitab çox sırtıqdır. Sırtıq deyil, cındırəsdik. Hahahaha.
Buna bak, başımıza oyun açmadığı kalmadı da yani. Ne oyun açmayıbsa. Ehtiyat... Ha. Oy blin! Oydu. Bu kadar şey sürmek bunun için ki biz öğrenek. Ve indi burada... Raha ölmeyiz. Aysa. Yaxşı da, ben de diyorum gören ne içindir. Ama yok da zor temadır. Bu arası... Ama hem eğlenceydi hem de öğrendiler. Tamamıyla razıyam yani, çok köşe öğrendiler. Ya öğretmek için en yaxşı gittik. Artık boğazım da tutuldu ya danışmaktan. Demek ki burada yeke bir dinozavr çıkacak indi. İnanmıram da o kadar şey olsun. Başka oyuna dönsün ha. Ha? Ha, çektim de. Hoppa, ara gitti ya. Hop. Suyun içine yine. Yok, karanlık poxun içine. Şükür. Ben mektubu hani biz mektubun dalınca gelmiştik ki. Ha, buradayım. Kaşar iş magnetinizi işlədirsiniz. Hissedirsiniz, hissedirsiniz. Ha, pox kimi hissedirdi, hissedim. Ama sizin çekiciliğiniz artı, baxın. Görürsünüz? İndi işledin ki yuxarıya çıkmak için. Uğraşıda. Konkret. Aa, biz birbirimizi çekebilirik. Aa. Köp olan teknolojisi. Bir dakika, sen belini çıkabilirim. Hadi. Apar alsın. Kadın evin direğiydi falan. Bir dakika, sen dur görüm, düşürüm. Öpürüm da. Brat, kişiye kalanda hep böyle olurdu yani. Ha? Videonu izleyen kadınlar indi beğendi bunu, kızlar beğendi bunu. Ha, indi sen, ben senin üstüne yapışmalıyım. Ayda hava delemeliyik bunu. Gayet. Yok, iş duras. Gayet. Yeter gaydım ha. Ha yok, sen yana geldin. Tak, ah buradan tullanmazsan öbür tarafa sen. Git buradan tullan öbür tarafa. Ay şey yok ya, buradan bu maviden. Ha, bura mənim şimdi düzdür. Tullan o tarafa. Hop. Ay so. İndi ise ben sen. Hop. Belime çıxdı. Belime çıxdı. Sen de tek kişi sen ha. Arvadın beline çıkıyor. Davay. Ha yok. Çıkaz beline. Hop. Göydözde. Böyle göydözde. Bu arada az sözünüz zarafatını dedim. Yani hanımlar xayişim xatınıza değmesin. Bilirim ki hoşlanmadı. Az şeydi. Bəzi rayonlarda şey kimi istifadə olunur. Diyalek söz kimi, ləhcə kimi, nəmi? Ha, prosto niye siz xoşlanmadılar? Ben yani zarafat için dedim. Yani şu xatınıza değmesin. O kent regionlarında normal. Aslında normal değil orada da. Prosto sadece orada dilde daha çok istifadə olunur. Bilmem ne demek o söz var bir şey. Sözün mənası nədir? Nə bilim. Prosto onca bilirəm ki, kim mesela az desen sadece zaaf yollar. Deyə az deyil payına düşəndir. Yəqin ki, nə bilim, nişanlılar bir-birinə deyir de. Yəqin ki, az deyil payına düşən, nə mi? Payına düşən. Gəl, ortada görüşməliyik. 3, 2, 1, bas. Qəşək. Sevgilin gücü bilir. Hi-fi bilir. Storm gəlir. Tufan gəlir. Şurada bir tane bölüm var idi. Şeydə, dünyanın bir başına, o bir başına hi-fi eləməyə. Ay, sağ ol. Şap eləmişdi. Yoxsa Adventure Time'daydı o. Yox, oradaydı. Hadi düş benimle xiyar, kızı xiyar. Gel, yapış benden. Oyda, buna bak. Aaa, buna bak növbe inendi. İndi sen qabaqdakına yapışmalısın. Sen qabaqdasın deyil, seni götürmür, bunu götürür. Götür de, ay sağ ol. Qəşək, saxla indi. Qalx yuxarı, yavaş yavaş, qalx. Sensiz elə bilmərəm deyir. Eşti sən altdakı rəyləri oxu da. Dayanmamay. Mənəm gedən xiyar. Deyir dayanmamay. Bir yerdə bacararıq. Fikir versən yavaş-yavaş şey olur. Görürüm. Münasibəti istəməsən də düzəldir. Amma fikir magnet o şey... Baba motivasiya verir ona. Bax kod isən bacararsan.
Axı iş törəsidir ki, tərsini eləyirik. Gözlə, gəl bura, gəl bura, gəl bura. Boş o tərcümə. Gəl bura, gəl bura, gəl bura, qırmızıya gəl birbaşa. Əs, mən yapışmalıyam. Fikir ver, bu arada U hərfindən deyil şey. Ya, inanıram, mən bacarası. Bax, indi düz eləyiblər. Bax, indi düz yerindədir dialoqlar. Hə. Fikir ver, bizim magnetimiz birləşəndə U hərfi kimi olmur, şey kimi olur. Ayda, ayda, gəl. Gəl bura. Gəl bura, gəl bura, mənim yanıma. Hə, gördüm. Ha, tunelin içindən gəl. U hərfi, bax, deyəmirəm sözüm axıra kimi. Hə, U hərfi kimi deyil, şey kimidir. Hə, nə hərfi kimidir, hə? U hərf deyil də, yəni belə o səhv birləşir. S hərfi kimidir. Tak. Ha, mən burada sən oradan yapışmalısan qırmızıdan. Yuxarı getməliyik, brat. Qabaqda mavi var. Yuxarıya gedənməliyik axı. Bax, məni apar o tərəfə. Gəl onda, gəl bura, yapış məndən, yapış məndən. Mən bilmirəm, brat, buradan ara. Hə, buradan bura. Hoppan. Mən də səndən getməli idim. Gözlə. Gözlə. Ay, yuxarıya çək. Gəl. Biraz qırağa get də. Gəl də. Hop. Getdik. Ay, işte, mən olsa rahat çıxa bilərəm. Gəl, gəl, gəl. Hoppa. Aha. Qəşək, gözlə, gözlə amıq. Deyər aparır məni küləy, deyəm buradan ara. Bakıya gəlib çıxıblar. Hə, nəysə. Gəl qayıt yanıma. Hə, gəl bura, gəl bura, gəl bura. Buradan mən tutunuram, gəl, gəl, gəl. Gəl də, tutunuv nə pox. Tutunuv nə pox yiyirsən, orada yoxda heç getməyə yer. Sola bəs, sola görmürsən, çıxış var, qıyar. Mal gələn mal. Apar. Düş. Apar. Düş az. Apar. Ayət dədənin ökəri var. Apar. Tutul lan belimdən. Tutul lan. Düş də, hoppan get də amıq. Ah, olmur axı. Buradan sonra. O tərəfə keçməlisən, sən keçməlisin deməli. Nə tərəf prosta? Bir an hopsa yoxla. Nə bilim ha. De öldüm. Sən getməlisən, brat, mavidir deyə sən getməlisin. Tullan burdan. Yox axı, buraya gəldi. Yenə gəldiyimiz yerə qayıtdıq. Başqa yoldur nəsə. Yox, başqa yol deyə tutdum temanı deyəsən. Aaa, oradan birləşməliyik, sən qayıtmalısan. Ayda, həqiqi. Sən heç gəlməməliydin. Hə, düzdür. Gör, orada ölsən şey olmayacaq. Ha, sola gel, təzə, sağa. Brat, sənsiz orada yuxarı nətər çıxacam mən. Üzünə nəhlət. Göz, ay yox, özüm çıxdım, özüm çıxdım, özüm çıxdım, qayıt. Buradan yol var imiş. 3, 2, 1, davay. Hop. Yaşay. Gördüm, baga çıxdı. Hop, bir yaşdı. İndi o hərfi. Bax, Kudi, ora, tələs. Kudi, Kudi, özür sənə. Kudi, Kudi. Oho. Alındı qəşəng. Yes. Babat komanda işi idi. Qucaqlaşın da amıq. Təcə qucaqlaşma. Brat demişəm oyuncaqlar. Qulaqlarım qopmuşdu. Hepsi çox qalxır yuxarı. Hədi öpüşün də. Bu qədər tez yox da, brat. Qucaqlaşmıyıblar da hələ. Uğraşlar. Sınav olundu.
Wow. Severne siyani. Gör ne zor görünür deyir. Ve şirinliğe qaytardıq. İndi başa düşürüm kitab bizi niye bura göndərim. Hə. Burada mən sənə evrimə təklif eləmişdim. Blin. Çox həyəcanlanırdım. Hə, bilirəm. Ona görə deyil, özəl eləyən oydu onu. Doğrudan. Hə, yəni bilsən. Sən bütün sözlərini yaddan çıxarmışdın. Ayda, ən pis evlənmə təklifi idi dünyadakı. Yox, Cody. Mənim sözlər maraqlı deyildi. Sən o necə yola verməyin, eləməyin də yəni. Qorxduğunu gizlətmədən. O cəsarətli idi. Paz olursun lazım olmayan vaxtı. La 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 la. Bu özüm ölüm oğraş kitabdır. Çox qəşəm moment idi, hə? Siz çox yaxşı iş bacardınız. Hazırsınız? Getdi onda. Bu... Oy da 4 parçadan əvvəl 2-ci parçada. Yəni neçə saat oynayacaq hə bu oyunu indən sonra biz? 1 saat yarım da bir parça. Qız yazıq psixoloq yazıb pozulur. Şizofren olar. Qız kirəşi vardı. Anama tam orada gördüm. Mən başım xarabdı. Onun içində nə tər şey yanır ışıq. Qızın qulaqları yekədi. Qızın başı xarabdı. Prost götürdü əlinə. Şəkilə bax, şəkilə bax. Ma, Qubaya gelsə belə şəkil çəkdirək də sən. Oğraşdı çəkdirək paylaşacağım. Bax, oğlan ölçü mənə deməli mən sərəpirəm. Ay bilə. Və ikinci məktub. Məktub yox, məktubun ikinci hissəsi. Həyatınızdaki məqsədinizi görürsünüz. O, Max Hansındır bu. Strass nədir? Ehtiras. Tərcüm, ehtiraz. Həldə heç bir əlaqə görmürəm, deyir. Çünki sən tıpoysan, Cody. Ehtirasını itirmirsən, Cody. Həyatda məqsədin yoxdur. Məqsədin məqsəd falan. Sənin o bağban olmaq haqqında danışır. Ay, sağ olmaq. Olmaq istəmək. Biz buradan söhbəti itirdik, çünki sən tikmək istəyirdin. Öz bağını. Mən isə heç vaxt başa düşmürdüm niyə. Heç vaxt demirdin ki, yaxşı iş bacaram. Həvəsləndirmirdin. Və ikincisi də ki, və mənim elədiyim dəyərini göstərmirdim. Bax, buna görə biz bir yerdə yaşaya bilmirik, bax. Görürsən. Görürəm. Görürəm, amma görürəm sizin münasibətinizdə nə olur. Cody, vaxt gəlib sənin... Ehtirasını oyatmağa. Ehtirasını oyatmağa. Oo. Ayda, bağbana qayıtdıq. Grounded. Ayda, oğraşdı hörümçəklər falan olacaq burada. Yox. Təxmin eləyirəm, hörümçəklər olacaq. Görünür böyüyüb. Yox, Cody, xiyar, sən balcılaşmısan. Nə fərqi var deyir, böyük axı. Və gözəldir. Və mənim yaxşı iş bacardığıma görə belədir. Oo, hə. Yaxşı, çox işləyirdin deyə, hə? Bura baxın. Bu nədir? Mən bunu əkməmişəm, bu nədir? Kiya! Vay, beynini işlət və başa düşəsən. Beynimi. Hoppa! What the f... Aaa! Mək, sən bu dəfə dəstək verəsən. Prosta bax gör, hara şey edirsən, yönəldirsən də onu. Ala, gübrə ilə şey verdi mənə, oraq. Sənə də... Deyən, burada saxla. Artıq məncə bölümü burada bitirmək vaxtıdır. Hə, bitiririk. Mən başladımsa, sən sağollaşırsan.
Ay belə. Sağ olun. Bu qədəm də qısa yox. Bura qədər baxdığınız üçün çox sağ olun gözəl uşaqlar. Bu çox gözəl bölüm idi və çox həyəcanlı idi və çox əyləncəli idi bunun. Çox sağ olun ki videolara baxırsınız. Növbəti videolarda görüşənədək. Növbəti videolarda görüşənədək. Nə qədər sağollaşdım. Mən məndə inanılmaz qəşəng sağollaşdım.